Salam, hər birinizi xoş gördük. Bu videoda mən sizə Time 2022 test bankından nəzəriyyələr qarışıq testlərinin izahını verəcəm. 40 sualdır. Gəlin vaxt itirmədən başlayaq. Görək nə suallar bizi gözləyir. 1-ci sualdan başlayaq. Uyğunluğu müəyyənləşdirməyimizi istəyir. Düşüncə tərzi, sosial inkişaf nəzəriyyəsi. Valla belə qrafikanın içərisində də verməsəydiz olardı. Yəni mənə ştira bilərdi. İctimai münasibətlərin nəticəsində öyrənir deyirsə, bu sosial inkişaf nəzəriyəsidir, yəni Vygotskinin nəzəriyəsidir. Nailiyyətlərin öz nəzarətlərində olduğuna inanan şagirdlər müxtəlif öyrənmə strategiyaları tətbiq edir. E, təbii ki, bu olacaq düşüncə tərzi, yəni e, Gardner nəzəriyyəsi, deməli B getdi 1-ə. Şagird başa düşsə ki, onun zəkası bacarıqları dəyişilə biləndir, özü özünü dəyişdirə bilər. Əslində belə deyəydim. Üzr istəyirəm, düşüncə tərzi divek deyəcəydim, garder dedim. Bəli. Bu da düşüncə tərzinə aiddir. Yəni ə, qapalıdan açıqğa çevirməyə bizə kömək eləyəcək. Sosial münasibətlər də hər də gördüyüsə təbii ki, sosial inkişaf nəzəriyinə aiddir. 1BC 2AD. 3-cü sual, e, daha doğrusu 2-ci suala baxaq. Zehni inkişaf nəzəriyyəsi, yəni Piaget və çoxnövlü zəka nəzəriyyəsi, yəni Gardner nəzəriyyəsindən söhbət gedir. Yenə də uyğunlaşdırırıq. Zehnin inkişaf mərhələləri gördüyüsə zehni inkişaf mərhələsinə aiddir. Zəngin lüğətə malik olma, verbal lingvistik sözün gördüyüsə, çoxnövlü intellekt nəzəriyinə aiddir. Məkan vizual sözün gördüyüsə, çoxnövlü intellekt nəzəriyəsidir. Hər hansı bir işi özləri edəndə gördüyüsə, öz, özü işi görmək varsa, o da olacaq zehni inkişaf mərhələsi 1A D2y BC. 3-cü suala baxaq. Uyğunsuzluq istəyir. Doğrudan səhv, yanlışdan düz. Uşaqların zehni inkişafı müəyyən mərhələlərdən keçir və öyrənmə bu mərhələlərlə müvafiq baş verir deyən mərhələ süzün harda gördüyüsə, bu Piajeynin nəzəriyinə aidddir. Bir səhvdi, götürdük. Təhsil fəaliyyətləri sinifdəki şagirdlərdə olan müxtəlif intellekt növlərinə uyğun təşkil olunmalıdır. E, deməli, bunu bəli, çoxnövlü zəka nəzəriyinə aidddir. Götürmürük. Öyrənmədə sosial münasibətlər mühüm əhəmiyyət kəsb edir deyən Vygotskiy idi, Skinner yox. Ona görə səhvdir, amma biz götürmürük, çünki uyğunsuzluğu istəyir. İnkişafı açıq düşüncə tərzində olan şagidlər daha yaxşı akademik nəticələr göstərirlər. Bəli, açıq-qapalı düşüncə tərzi gördüyüsə, Divek nəzəriyyəsinə aiddir. Yanlışın altında düzdür, uyğunsuzdu götürürük. Cavab olur 1.4, yəni C variantı. Cədvələsə səsən uyğunluğu istəyir. Bu dəfədə birbaşa doğru yanlışdan yalınır. Məşq edərək zəkanı dəyişmək mümkündür. Zəka dəyişməsi məsələsi Vugotskida də yox. E, deməli, düvəkdədir. Ona görə də biri çıxdıq. Uşaqların zehni mərhələlərlə inkişaf edir. Bu zehni mərhələ sözün gördüsə Piaje nəzəriyyəsinə aidddir. Ona görə ikini də çıxdıq. Öyrənmə inkişafdan əvvəl gəlir deyən <coughs> Üzr istəyirəm ə deməli Vugotski idi. 3 səf də götürürük. Öyrənmə prosesində zəkanın müxtəlifliyi varsa, bu da Gardner nəzəriyinə aiddir. Ona görə 4-ü də götürürük. 3 4. Uyğunluğu istəyir yenə çoxnövlü zəka, yəni Gardner və zehni inkişaf nəzəriyyəsi, yəni Piaje. Uşaqlar hər hansı işi özləri etdikdə daha yaxşı öyrənir deyən zehni inkişafı idi, Piaje idi. Öyrənmə prosesində idraki konstruktivizmin əsas olduğunu deyən zehni inkişafı idi. Şagirdlərin hansı zəkayə sahib olduğuna, olduqlarını, onların asudə vaxtlarını necə keçirdiyini izləməklə müəyyənləşdirmək olar. Bu çox növlü zəkadır. Təlim strategiyalarını seçər çaran intellekt müxtəlifliyi də yenə də çoxnövlü zəkayə aiddir. Deməli 1C, 2A, B, yəni E variantımız düzgün olacaq. 6. <coughs> sosial inkişaf nəzəriyyəsi və düşüncə tərzi nəzəriyyəsi, yəni Vugotski nəzəriyyəsi ilə Vygotsky nəzəriyyəsi. Öyrənmə prosesində scaffolding gördüsə təbii ki sosial inkişaf. Uşaqları tərifləmək gördüsə düşüncə tərzi. Anadan gəlmə çox yüksək zəkan var, səf fikirlərin formalaşmasına səbəb ola bilər. Yəni əks əlaqə vermək düşüncə tərzi. <coughs> Zihni inkişafında nitqin rolu çox böyükdür deyən təbii ki, sosial inkişaf nəzəriyyəsidir. Yəni Vygotski birə A deyir, 2-yə B C. 7-ci suala baxaq ə uyğunluğu istəyir bizdən. Öyrənmə prosesində müəllim fasilitator rolunu oynamalıdır. Bəli, bunu deyən Vygotskiy idi. Scaffolding eləməli. Metafasilitator, scaffolding bilirsiniz ki, bir-birinə bağlılığı olan sözlərdir. "Sən çox ağıllısan" kimi ifadələrdən tez-tez istifadə uşaqların öyrənmə prosesinə mənfi təsir göstərə bilər. Bu da düzgündür. Bəli, Diwekə görə, niyə görə? Çünki Düzgün effektiv rəy verməyəndə uşaqlar qapalı düşüncə tərzinə çevrilə bilər. Ona görə bu bu cür rəylərin verilməsi düzgün deyil. Uşaqlar özləri öyrənmək üçün daim axtarışdadılar. Bəli, bu Piaje nəzəriyinə aiddir. Bədən kinestetik də çox növlü zəkayadır. Bu düzdür. Cavab oldu 1 2 A variantı. 8 də uyğunluğu istəyir, birbaşa-doğru, yanlışdan yanlış. Bütün uşaqlarda düşünmə qabiliyyətinin inkişafı eyni mərhələlərlə gedir. Mərhələ sözün gürdürsə bu Piaje nəzəriyyəsində də ona görə biri çıxdı. Bu nailiyyətlərini öz üzərində çalışaraq əldə etmirsən, kimi ifadələrdən tez-tez istifadə müsbət təsir göstərə bilər. Bəli, 2 düzdür, çünki uşaq açıq düşüncə tərzinə çevirər. E, fasilitatorun əsas rolu fasilitator gördüysə Vygotski nəzəriyyəsinə aidddir. Piaget ola bilməz. Yanlışın altındadır götürürük. İnsan eyni zamanda bir neçə zəkan növünə sahib ola bilər deyən Gardner idi. Bu düzdür, götürmürük. Cavab olur 2 3. Uyğunluğu istəyir bizdən. Şəxsi və sosial təcrübə öyrənmə prosesində eyni dərəcədə vacib əhəmiyyətə malikdir deyən. Sosiallıq varsa sosial inkişaf nəzəriyyəsi. Açıq düşüncə varsa düşüncə tərzi. Zehni inkişafdan öyrənmə əvvəl gəlir deyən sosial inkişaf qapalı düşüncədə gördüyüsə yenə də düşüncə tərzinə aiddir. 1 AC 2 BD 10-cu suala baxaq. Çox növlü zəka və zehni inkişaf nəzəriyyəsi. Zehni inkişafın ilk mərhələsində uşaqlar hisslər və reflekslər vasitəsilə öyrənir. Deməli bu olacaq zehni inkişaf nəzəriyyəsi. Uşaqlar abstrakt konseplər üzərində zehni inkişafın müəyyən bir mərhələsində düşünməyə başlayırlar. Uşaqlar abstrakt konseplər üzərində zehni inkişafın müəyyən bir mərhələsində düşünməyə başlayırlar. Bu da zehni inkişaf mərhələsinə aiddir. Mövzunun intellektlərinə uyğun strategiya ilə tədris edilməsi, çoxnövlü zəka, məkan vizual da çoxnövlü zəkayə aiddir. 1 CD 2 A b gedəliym üçüncü keçən elcə qarışıq suallar bundan həm çox uydu, həm də daha çətin idi. Çoxnövlü zəka və zehni inkişaf nəzəriyyəsi yenə də hələ ki köhnə nəzəriyyələri görürük. Şagirdlərin hansı növ zəkayə malik olduqlarını müəllim həmkarlar ilə söhbət edərək üzə çıxara bilər. Bu təbii ki çoxnövlü zəkadadır. Dərs zamanı müxtəlif üsullardan istifadə daha çox şagirdin öyrənməsinə təmin edir. Bu da çox növlü zəkadır. İnduktiv məntiq, deduktiv məntiq isə zehni inkişafdadır. İnduktiv məntiq deməli konkret əməli, deduktiv isə formal əməli mərhələnin xüsusiyyətlərinə aiddir. 1A B 2C-dir. Yəni D variantı. 12. Sosial inkişaf və düşüncə tərzi nəzəriyyəsi. Rəylərdən nəticə çıxararaq öyrənən insanlar daha yüksək nailiyyət əldə edirlərsə bu düşüncə tərzidir. Şurun inkişafı mərhələlərlə deyil, sosial əlaqə varsa sosial inkişaf. Çətinliklə라şan zaman asanlıqla təslim olan şagird qapalı düşüncə tərzindədir. Deməli, deməli düşüncə tərzinə aiddir. Effektiv öyrənmə üsiyyətə əsaslanan praktiki tədqiqatlar deyirsə, bu da sosial inkişaf. 1B, 2AC. 13. Çoxnövlü zəka və sosial inkişaf nəzəriyyəsinin bizdən ortaq cəhətini istəyir. Yəni Gardner nəzəriyyəsi ilə sosial inkişaf nəzəriyyəsini. Öyrənmə prosesində intellektin rolu vacibdir deyən sosial inkişafdır. <coughs> Məzmunun müxtəlif yollarla öyrədilməsi hər ikisində var. Çünki çoxnövlü zəkada, yəni Gardnerdə intellekt növlərinə uyğun strategiyalar seçərək, burada da müxtəlif yollarla öyrənməni təmin etmək uşaqları belə də yol göstərə bilər. Fasilitatorun bir vəzifəsidir. Müxtəlif mərhələlərlə idraçın getməsi Piaget nəzəriyəsindədir tərifləmək divyek nəzəriyəsindədir. Düşünmə vaxtının verilməməsi məsələsi də olacaq divyek nəzəriyəsidir. 14. Zehni inkişafla sosial inkişaf nəzəriyyəsinin ortaqını istirir. Biz bilirik ki, bunların ikisi, yəni Piaget ilə Vygotskinin sadəcə bir dənə ortaq nöqtələri var. O da hər ikisi deyirdi ki, öyrənmə prosesində oyunların rolu vacibdir. 15-də düşüncə tərzi Yani, düvək nəzəriyyəsindən sosial inkişaf nəzəriyyəsinin ortaq cəhəti, mən sizə deyim ki, bunların bir dənə ortaq cəhəti var, o da hər ikisi effektiv əks əlaqənin verilərək uşaqların öyrənməsini təmin etməkdir. Buna görə C variantımız düzgün olacaq. İntellektin dəyişgən olduğunu öyrətmək düşüncə tərzinə aiddir. Scaffoldinq qurmaq sosial inkişafdadır. Risk götürmə mədəniyyəti düvəkə aiddir. Dərs zamanı müəllimlə məzmun ilə əlaqədar mübahisə etmək E, sosial inkişaf nəzəriyyəsinə aid olacaq. 16. Zehnin inkişafda effektiv rəyin verilməsi. Effektiv rəy məsələsi yenə də deyirəm, 1 Vygotskin düşüncə tərziində, 2 Vygotskinin sosial inkişafında və burada adı yoxdur, amma sizə mən deyim ki, Gagné-nin öyrənmənin şərtləri nəzəriyyəsində də effektiv rəy əks-aləqə məsələsi var. Addımlardan biridir. 17-də boş xanalara uyğun gələn cavabları seçərək sxemi tamamlaq. Tədris zamanı daha çox şagirdin təhsil nailiyyətlərini artırmaq üçün məzmunun şagirdlərə müxtəlif formada çatdırılması. Məzmunun şagirdlərə müxtəlif formada çatdırılması bir intellekt növlərinə görə ola bilər, yəni Gardnerə görə, bir də Vygotski nəzəriyinə görə ola bilər. 2 3 Təbii ki, Qanieyə də var. Bəli, öyrənməni təmin etmək, daha doğrusu dərsin mövzusunu təqdim edən zaman müxtəlif formalarda şagirdlərə mövzunu təqdim edirik. Bu da Qaniey mərhələsində də var, amma Qanieyin adı yoxdur. 18. Poş xanalara uyğun gələnini seçək. Uşaqlar oyunlar zamanı daha çox təcrübə toplayır deyirsə, iki nəzəriyyənin ortaq nöqtəsidir: Vygotski və Piaget. Ona görə 2B, E variantı düzgün olacaq. 19-a ayrı-ayrı Piaget və Pogotskiyə aid olanları seçməli. Daha təcrübəli başqası varsa, sosial inkişaf, 2-7 yaş arası egosentrik xüsusiyyət, ilkin əməli mərhələ, zehni inkişaf mərhələsi, ümumiyyətlə yaş qrupu harda gördüsə, bu Piaget nəzəriyinə aiddir. Hissi hərəkət mərhələsi gördüsə, yenə də zehni inkişaf, çətin mətn oxumamışdan əvvəl yeni sözlərlə tanış etmə, fasilitatorluq etmək, sosial inkişaf. <coughs> Ona görə B C A deyəni yəni E variantımız düzgün olacaq. 20. Eulervin diaqramı. Deməli, düşüncə tərzi ilə sosial inkişaf nəzəriyyəsi, yəni Diviklə e, PR, e, daha doğrusu Vygotski nəzəriyyəsinin ortaqını istəyir bizdən. Sosial konstruktivizm təbii ki, sosial inkişafa aidddir. Təhsil nailiyyətlərini verirək məsələsi bəli, hər ikisinin ortaq cəhətidir, eyni zamanda qan yenin də ortaq cəhətidir, yenə də deyirəm. Düşüncə tərzi onun öyrənməsinə birbaşa təsir edir. Bu təbii ki, düşüncə tərzinə elə aid olacaq. Sosial bacarıqlar formalaşmış şəxslərdə idrakın inkişafı daha sürətlə gedir. Bu heç birinə aid deyil. Bu sosial bacarıqlar münasibətlərin idarə edilməsi, yəni qolmandar var idi. İdrakın inkişaf müəyyən zehni mərhələlərdən keçir deyən Piaji idi. Ona görə də getdi. Uyğunluğu müəyyənləşdirməli, öyrənmə inkişafdan əvvəl gəlir deyirsə, sosial inkişaf, çünki Piaje deyirdi ki, birinci inkişaf sonra öyrənmə. Mərhələ sözün gördüzsüz, zehni inkişaf mərhələsi universal öyrənmə prosesi kimi qəbul edirdilər. Şərti refleks məsələsi varsa, bu da behaviorizm nəzəriyəsidir. CAB. Hələ ki gördüyünüz kimi köhnə nəzəriyyələri görürük. Rəsm dərsinə şagirdlərdən biri öz yoldaşlarından rəngli karandaş istəyir, lakin yoldaşı karandaşını vermir. Bu hadisədə hər kəs karandaşını verməyən şagirdə qınasa da, şagirdlərdən biri düşünür, mən onu başa düşürəm. Bir həftə öncə başqa bir şagird karandaş istəyən şagirddən rəngli kağız istəyəndə o da verməmişdi. Məncə bu ədalətlidir. Bu cür ədalət düşünən, yəni haqq edən öz haqq etdiyini tapan, mən Kohlbergdə də bunu izah eləmişdim. Deməli sosial müqavilə mərhələsidir. Ona görə də sosial müqavilə olmayan variantları çıxır. Deməli cavabımız ya A-dır ya da C variantıdır. İndi baxaq. Burada empatiya məsələsi var. Niyə görə? Deyir ki, başqa bir şagird karandaş istəyən şagirddən, "Va mən özüm belə deyək də, başqa şagird düşünür, özünü həmin o karandaşı verməyən şagirdin yerinə qoyur." Ona görə burda bəli, empatiya var. Öz hisslərindən danışmır burada. Mən Başqasını dərk edirənc ona bəlli karandaş verilməmişdi, o da indi yaxşı verməyib. Ona görə empatiyadır. 23-cü suala baxaq. Zehni inkişaf mərhələləri və sosial inkişaf nəzəriyyələrinə əsasən verilən hansı tapşırıq şagirdləri öyrənməni daha çox təmin edə bilər? Hər ikisinə. Deməli, təbii ki, oyunla bağlı nəsə götürəcək. Sərcərdə babəcin fəaliyyəti haqqında təqdimat hazırlamaq Bu yox. Ekoloji problemin həlli yolları əsə yazdırmaq yox. Şagirdlərdə oyun əsaslı bağ öyrənmə metodu. Hər də gördüzsə, zehni inkişaf və sosial inkişafın ortaq nöqtəsidir. 24. Zehni inkişafın mərhələləri və sosial inkişaf nəzəriyyələri haqqında verilən fikirlərdən hansı doğrudur? Zehni inkişaf mərhələlərini nəzəriyyəsinə görə zehni inkişafın əsasında sosial münasibətlər dayanır. Xeyr, bu Vugotskinin sosial inkişaf nəzəriyyəsidir. Sosial inkişaf nəzəriyyəsindən fərqli olaraq zehni inkişaf mərhələləri nəzəriyyəsinə görə oyun strategiyalarına xeyr, oyun hər ikisinin ortaq nöqtəsidir. Ona görə bu düzgün cümlə deyil. Zehni inkişafın mərhələləri nəzəriyyəsinə görə öyrənmə inkişafdan əvvəl gəlir. Xeyr, Vygotski deyirdi bunu. Sosial inkişaf nəzəriyyəsinə görə mərhələlərlə baş vermək zehni inkişafa aiddir. Zehni inkişafın mərhələləri nəzəriyyəsinə görə uşağın zehni inkişafı ətraf aləmi bəli kəşf etdiyi zaman baş verir. Ümumiyyətlə zehni inkişaf mərhələləri nəzəriyyəsinin mahiyyəti nədən ibarətdir? Uşaq kəşf edərək öyrənməlidir. Deməli, üzr istəyirəm, bəli 24-də E variantımız oldu. 25-ci sualımıza baxaq. Yenə zehni inkişaf mərhələləri və sosial inkişaf nəzəriyyələri desən, təzə elə nəzəriyyələrlə bir dənə sual görəcək. Sosial inkişaf nəzəriyyəsində sosial mədəni kontekstə az əhəmiyyət verilir? Xeyr, əksinə çox əhəmiyyət verilir. Zaten nəzəriyyənin adı sosial inkişafdır. Zehni inkişafın mərhələləri nəzəriyyəsi sosial konstruktivizm yox, kognitiv konstruktivizmdir. Sosial konstruktivizm sosial inkişafdır. Burada konstruktivizm sözünün mənası ilə inkişaf deməkdir. Sosial inkişaf nəzəriyinə əsasən uşağın təcrübə qazanması ritkin rit rolu minimal yox, maksimaldır, çünki ünsiyyətlə öyrənirlər. Zehnin inkişafı mərhələləri nəzəriyinə əsasən öyrənmə əsasən yaxın inkişaf zonasında baş tutur. Xeyr, yaxın inkişaf zonası sosial inkişafa aidddir. Sosial inkişaf nəzəriyinə əsasən uşaq daha təcrübəli birinin bəli, fasilitasiyası əsasında daha səmərəli öyrənir. Bu düzgün variantımızdır. 26 Zehnin inkişafı mərhələləri və sosial inkişaf nəzəriyyələri. Təbii ki, yenə də hansı olacaq? Oyun əsaslı öyrənmə. Eyni sualı müxtəlif formaları E 27 şagird ədədi silsiləyə aid verilmiş tapşırıqların çoxunu səhv edir, lakin buna görə pis olmayaraq öz-özlüyündə düşünür. Məhələki nəticə əldə edə bilməmişəm. Bu o demək deyil ki, ədədi silsiləni heç vaxt öyrənə bilməyəcəm. Sadəcə düsturu və qaydanı yenidən oxumalıyam, verilən situasiya ilə bağlı doğru fikri müəyyənləşdirərək. Birincisi, gəlin ə, axırdan başlayacam. Burada diviki və bizdən qolmanı soruşur. Təbii ki, bunu düşünəcəksiz, açıq düşüncə tərzindədir. Ona görə gəlin qapalı olan variantları çıxaq. Yəni B-ni və D-ni çıxaq. İkinci gələk nə məsələyə? Burda başqasının yox özümün hisslərimdən bağlı məsələdir. Ona görə sosial məlumatlılıq ola bilməz, empatiya ola bilməz və yerdə qaldı nə? C variantı. Özümü özümü dərk edirəm ki, məndə alına bilər. Yəni mən bunu edə biləcək gücdəyəm. Ona görə C variantı 28-ci suala baxaq. İki dəfə tarix fənnini keçən şagirdə hadisələri yadda saxlamaq səbəbindən nəticə əlaqəsini qurmaq çətin gəlir. Buna görə pis olur, ağlayır. Bu dərsi heç vaxt öyrənə bilməyəcəyini düşünür. Bu isə təbii ki, ağlayıb kənara çəkilən kim olar? Qapalı düşüncə. Ona görə bu dəfə açıqlar silirik, qapalılar qalır. Və bu cür uşaqda təbii ki, özünü idarə edə bilmir. Ona görə də emosional intellekti zəif inkişaf elib be variantı olacaq. Ümumiyyətlə açıq düşüncədə emosional intellekt inkişaf eləyir, e, qapaldı eləmir. 29. Müəllim şagirdlərə qrup işi verir, şagirdlərdən birinə qrupun digər üzvlərini təşkilatlandırmasını tapşırır. Təşkilatlanma varsa təbii ki, şəxslər arası intellekti, ona görə başqalarını çıxar. Çünki onun bu tapşırığın öhdəsindən gələcəyinə əmindir. Və təbii ki, qrup işində daha çox nə ola bilər? Təbii ki, E, sosial bacarıq, yəni münasibətlərin idarə edilməsi mərhələsidir bu e, qrup şi. Ona görə də sosial bacarıqları güclü şəkildə inkişaf eləyib. 30. Hansı nəzəriyyələrdə şagirdlərlə əks əlaqə qurmağın, yəni konstruktiv rəy vermənin əhəmiyyəti əsas yer tutur? Düşüncə tərziində, öyrənmənin şərtləri nəzəriyyəsində və təbii ki, yenidə deyirəm e, Vugotskida üçündə əks əlaqə var. Ona görə burda olacaq cavab 1B, yəni B variantı. 31. Uyğunluğu müəyyənləşdirəy. Uşaqların sosial və zehni inkişafları bərabər gedir, bir-birinə əsaslanır sosial inkişaf. Müxtəlif intellekt sözünü gördüyüsə çoxnövlü zəka. Mənəvi dəyərlər idrakın inkişafı ilə sıx əlaqəlidir deyirsə mənəvi inkişaf. Özünün və başqalarının hisslərini müşahidə etmək bacarığı təbii ki, emosional intellekt. Öyrənmə marağını aktiv saxlayacaqsa zehni inkişaf mərhələləri uşaqlar özləri kəşf edir. Deməli A B D, E, C, yəni A variantımız düzgün olacaq. 30-ci. Uyğunluğunu yenə də müəyyənləşdiririk. Emosional məlumatlılıqdan istifadə etmək bacarığı varsa, təbii ki, qolunan emosional intellekt. Öyrənmə müşahidə olunan davranış varsa, bu öyrənmənin şərtlər nəzəriəsidir. Mənəvi inkişafda təbii ki, mənəvi inkişaf nəzəriyinə aid olacaq. C, B, A, yəni C variantı düzgündür. 33. Davamlı olaraq dərsə gecikən şagirdə müəllim cəzalandırmaq üçün dərsdən sonra gecikdiyi müddət qədər sinifdə saxladı. Bu gördüyünüz kimi sinifdə saxlayırsa e, deməli olacaq mənfi, daha doğrusu üzr istəyirəm, müsbət cəzalandırma, müsbət cəzalandırma, mənfi cəzalandırma, müsbət gücləndirmə, mənfi gücləndirmə də operant şərtlənmə məsələsinə aiddir. 34. Müəllim yoldaşlar arasında olan anlaşılmazlıqları həll etmək üçün tərbiyəvi söhbətlər təşkil edir. Tərbiyəvi söhbət bir insanın mənəvi inkişaf nəzəriyyəsini, təbii ki, mənəvi inkişafını təmin edər, ona görə bir düzgündür və emosional intellekti də formalaşmış olar, ona görə bir 3 düzgün olacaq. Otspej. Müəllim şagirdlərin KSG nəticələrini sinifdə müzakirə edib, səflərini müəyyənləşdirib, onlara bu səflərin aradan qaldırılması üçün yollar göstərir. Yəni qısacası belə deyək də, müəllim şagirdə rəy verdi. Və rəy vermə məsələsi də Qanie öyrənmənin şərtləri, Vugotski sosial inkişaf diviq yoxdur. Ona görə də B variantı Şagird qanunların həyatımızda çox böyük rolu olduğunu və dünyamız üçün, insanlıq üçün hər kəsin onlara riayət etməsini bildirdi. Təbii ki, burada ə, belə deyək, ə, hər zaman qaydalara riayət etməyə çağırmaq Səlahiyyət və sosial nizamı qorumadı. Bu da Kolberqin mənəvi inkişaf səviyyəsinin mərhələsidir. Ona görə A variantımız düzgündür. 37-ci sualda: Şagird imtahandan uğurla keçə bilmir və nəticədə depressiv hal yaşayır. Müəllim şagirdin yaşadığı məyusluğu aradan qaldırmaq üçün hansı nəzəri nəzəriyyənin xüsusiyyətlərindən istifadə etməsi məqsədə uyğundur? Təbii ki, uşaq ıı, Depressiv hal yaşayıbsa, bu hisslərlə bağlıdır. Ona görə emosional intellekt və qapalı düşüncə tərzilindən onu açıq düşüncə tərzinə çevirmək lazımdır. Buna görə 2 3. Ümumiyyətlə belə deyək də his məsələsində ya divek olacaq ya da qolma. 38. Müəllim tədris ili başlayandan bəri bütün tədbirlərdə həvəslə iştirak edib öz çıxışları ilə diqqət çəkən şagirdini tərifleyib öz təşəkkürünü bildirir. Məktəb rəhbərliyi tərəfindən həmin şagirdə təşəkkürnamə verilir. Yəni yaxşı işini dəyərləndirirəm, mükafatlandırırım, müsbət gücləndirmə. Bu da operant şərtlənmədir. 39. Şagird dərs prosesində yoldaşlarına kömək etməkdə aktivlik göstərir. Bu zaman müəllim valideynə məlumat verir, onlara öz təşəkkürünü bildirir. Valideynə təşəkkür yenə də müsbət gücləndirmə, bu da operant şərtlənmə. Və sonuncu 40-cı sualımız. Müəllim dərslər şagirdin nailiyyətinin zəif olması ilə münasibət bildirərək, bunun təhlükəli olmadığını, daha çox çalışaraq uğurlu nəticələr əldə edəcəyini bildirir. Yenə də görürsüz, burada səhflərə düzgün reaksiyalar var. Ona görə də e, rəy məsələsi də var burada. Divik, Vygotski e, və təbii ki, Golmanın emosional intellekti də var, çünki özünü idarə etməyi də mən ona e, məsləhət görürəm. Ona görə 3 4 5, yəni D variantımız düzgün olacaq. Gördüyünüz kimi keçən ilki ki, suallardan qat-qat asan deyildi. Yeni nəzəriyyələri də az yer verilmişdi. Ümid edirəm hər birinizə bu qarışıq testlər aydın oldu. Özünüzə yaxşı baxın. İzlədiyiniz üçün təşəkkür edirəm.